Erməni sürüsünü qurdlarımız yeyir. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Yine erməni mediası Qarabağdakı Rus sülh məramlılarının məsuliyyət zonasına gətirilib yerləşdirilən erməni sakini heyvanlarının yoxa çıxması barədə məlumat yayıb. Güya bu dəfə 32 inək 13 buzova Azərbaycanlılar oğurlayıb. İlk başta bu inək buzovun bir şəxsə aid edilməsi adamda şübhə yaradır. Bu naxırçı kimmiş belə, təzə erməni fermeridir. Nə tez topladı bu yekəlikdə sərvəti? Bu fermasının hamısıdırmı? Harda saxlayırmış bu təsərrüfatını? Yine adını fermer koyup fermadan oğurlandığını deseler biraz inandırıcı olardı. Diğer taraftan hadise güya 3 oktyabrda baş verib, ancak nedense 24 gün sonra haki kaldırmağı lazım bilirlər. Niye? Bir cüceniz itib xəbəriniz olmayıb. 24 günde 45 baş iribuyunuzlu heyvanın yoxa çıxmasından indi niye xəbər tutursunuz ki? Bir neçə gün önce de Qərbi Zəngəzur əyalətinin Azərbaycanla sərhəddə yerləşən Karnitzor kəndinin 107 qoyunu ve 5 baş keçisinin Azərbaycan ərazisinə keçdiyi ve yaxud Azərbaycanlılar tərəfindən oğurlandığı bildirilmişdi. Maraqlıdır, axı o ərazilərdə hələ Azərbaycanlı əhali yaşamır. Yoxsa əsgərlərimizi nəzərdə tuturlar, sadəcə əsgər yazmağa cəsarət etmirlər, Azərbaycanlılar adı ilə ümumiləşdirirlər. Ümumiyyətlə vaxtaşırı olaraq yayılan bu qoyunquzu inək buzov söhbətinin məqsədi məramı hədəfi nədir? Yayılan informasiyaların heç birinin də sonu olmur. Bu barədə Azərbaycan tərəfinə müraciət edilib, ya yox nəticə necə oldu, qoyun quzusu itən erməninin şəkli videosu və yaxud itkin düşən qoyunların fotosu namişanı hanı? Qoyun quzu sizdən niyə qaçaq düşüb? Nə oldu qoyunlarınız o qədər ağıllıdır ki, azıb İrana, Gürcüstana keçmir, hətta Naxçıvana adlamır. Yalnız işğaldan azad edilən yeni ərazilərə qaçası olur. Necə olur qoyun quzular əsasən Zəngəzurdan buxarlanır, məsələn Kəlbəcərə, Qazaxa, Tovuza keçmir. Ya qoyunquzuları satıb sərhəd ərazilərdən köçməyə hazırlaşırlar və adını oğurlandı qoyurlar, ya özləri özlərinin etdikləri oğurluqları bizim ayağımıza yazmağa çalışırlar, ya da erməni mediası hər zamanki kimi əxlaqsız bir təbliğata başlayıb. Əvvəla qoyunquzularınızın oğurlanmasını istəmirsinizsə, ayağınıza bağlayın, canınız çıxsın, bizim torpaqları otlaq yerinə çevirməyib. Daha işğaldakı torpaqları oylaqlara çevirdiyiniz zamanlar görbəgör oldu, cəhənnəmə getdi. İkincisi, oğurluq istəmirsinizsə, onda sərhədlərin delimitasiya və demarkasiyasına bir an tez başlayın, qoy sərhədlər çəkilsin ki, sizin azantəzən qoyunquzu inəkləriniz bu tərəfə keçməsin. Üçüncüsü, növbəti dəfə bu məlumatı yayında qoyunlarınızın şəklini də qoyun Interpol'a axtarış verin. Əgər bozqurdlarımız yeməyibsə qaytararıq. Bir də qulağınıza sırğı edin. Qurdların olduğu məkana qoyun buraxmazlar, çalışın azıb təzib özünüz bəri keçməyəsiniz.